Baş sponsor Access Bank. Hususi sponsorlar Bison, Montana Restoranı, Green Home Construction, Şeref Konsept. Şovun gaydaları, fanatlar, gayri fanatlar ve elece de adi insanlar tanınmış konağımıza öz sorularını vermek için mekanımıza toplaşıblar. Eğer konağ cevablarında samimi olmasa, herkesin masasının hesabını ödemeli olacak. Yox, eğer bütün suallarına samimi cevap verirse, onda bütün yiyip içmek aparıcıların hesabına olacak. Muş olsun. Gaga, ben teşekkür ederim. Necə istəyir sözünüzü? Məncə yaxşı hiss eləmirlər. Doğrudan desən, mənə də elə gəlir. Bir dənə gurultulu alqışlar gəlsin. Bəli, indi yaxşı hiss eləyirsən, sizi inandıq. Əziz dostlar, hər birinizi salamlayırıq. Bizim ikimizi bir yerdə gördünüzsə, deməli, şənbə günü saat 20:00-dır. Zarafat bir yerə şov başladı. Dostlar, bizim bu iki qonağımızı siz başqa heç bir verilişdə görə bilməzsiniz. Ona görə diqqətli olun, birazdan onu təqdim eləyəcəyik. Çox maraqlı bir veriliş gözləyir bizi. Bəli. İstəyirəm qonağımızı təqdim eləyə, çünki burada yığışan cəmaat hamısı həmin qonağa görə yığışıblar. Bəli. Bugünkü qonağımız doğrudan da bütün milyonların sevimlisidir. Bu adamın Instagramda səncə nə qədər izləyicisi var? Məncə nə qədər deyilsin? 27 milyon, dostlar. 27 milyon izləyici. Bəli. 27 milyon. Doğrudan da milyonların sevilmesi Hüseyin Hesan. Ты же королева, кого хочешь, выбирай. Девочка, don't cry, yeah. Девочка, don't cry, yeah. Я вас поздравляю с этим прекрасным шоу, Ниджат. Азик. Спасибо большое. Вот. Deyir ki, bu veriliş çox xoşuma gəlir. Ən çox da Nicat bu verilişə yaraşır. Ya Azikdan daha yaxşı görürsən. Açı bir dəqiqə, Diyane. Sən bilsən, mən Azərbaycan dilini bilmirəm. Yaxşı, başa düşdümə tərcümə edirsən, özünü niyə tərifləyirsən? Yox, orada Nicat dedi, birinci dedi Nicat. Mən sənə tərifləyirəm. Azik də dedi axı. Yox, sən demədin ki, ay Nicat, yaxşı görsən sən, saçın belə. Azika nə olur? Ay, sağ ol, iki oğlansa, bu nədir? Danışır, görürsən. Sən xoş gəlmişsən. Sağ olun. Xoş gəlmişsən. Çox şadıq səni görməyə bizim verilişdə. Çox sağ ol, mən birinci dəfə 10 ilə gəldim Azərbaycan verilişinə, Azərbaycan dilində danışıram. Çox sələ bilir ki, mən öz dilimi bilmirəm. Burada mənə yaxınlaşanda qayı saxlayıb rus dilində danışır. Atələ gələrəm, hamısı rus dilində danışır. Amma Hüseyin doğrudan da Azərbaycanca danışır və başa düşür. Bravo! Yaxşı danışıram. Əgər səni başa düşüb əl çalırlarsa, yəqin yaxşı danışıram. Yaxşı danışırsan, mən elə bir dənə yoxlayaq. Məsəl üçün, bax, dinə, Nicat, sən sənətkarsan. Nicat, sən pis deyirsən. Yox, yox, yaxşı danışmır, yaxşı. Nə mənada pis deyirsən? Yox, indi belə bir şeylər var da, Azərbaycan dilinin çox görünməyən tərəfləri də var. Nicat, sən pis deyilsən. Pis başa düşərlər. Biraz, yox, əslində çox yaxşı başa düşərlər ona görə. Nicat, sən pis deyilsən. Bizim verilişin formatından xəbərim var yəqin. Bilirəm, burada sual verirlər, biz cavab veririk. Sonra da axırı Nicat şotu bağlayır. Mən niyə? Çox qəşəng, çox qəşəng dostlar. Mən yoxsa Hüseyin bağlasın şotu bu gün. Sən qardaşım. Qısa olaraq mən istəyirəm bizim qaydaları xatırladım. Dostlar, sizin hər birinizin masanızda bax bu cür işarələr var. Göy mikrofon və qırmızı ulduz. Verilişin müəyyən bir hissəsində bir dəfə və sonda bir dəfə də biz səs vermə eləyəcəyik və onunla da biləcəyik ki, nə dərəcədə sizin verdiyiniz suallara bizim qonağımız səmimi cavab verir. Qonağımız səmimi idisə, siz göy işarəni göstərsiniz. O deməkdir, hesabı biz veririk. Yox, əgər səmimi deyildisə, qırmızı tərəfi göstərsiniz. Bu göy deyir axı, bu fiyoletodur. Görsən, Azərbaycan dilinə rus dilinin bax belə fərqləri var. Çalışın, qırmızı olsun uşaqlar, hesabı.
hesabı söyleyin. Çalışın kırmızı olsun ki hesabı Hüseyin ödəsin. Belə problem yoxdur. Amma istədiyin sualı imtina eləyə bilərsən, cavab verməyə bilərsən, yerindəcə həmin masanın hesabını bağlamalı olacaqsın. İndidən Hüseyin hoca boğazı qurudu. Su gəlsin, bir dənə xahiş edirik. Zəhmət olmasa su gəlsin. Hesab adı gəldi biraz. Bir də mən sizə bir söz deyim də. Hüseyin heç vaxt tək gəlmir, həmişə yanında can güdəni olur. Mən fikir verirəm bayaqdan sənə çox acıqlı-acıqlı baxır Nicat. Nə sözdə sənin tərəfdə oturub. Ona görə özünü Azə sən tanış gəlmədi qarda. Əvvəl mənim can güdənim olub, xoşuma gəlməyib. Demişəm ala özümə nə gəlir? Başa düşdün? Dostlar, bir dəqiqə deyən mikrofon. Sən can güdən demişkən, mən bilirəm ki, sən hara gəlsən, sonra çəkə sənin can güdənin var yanında. Amma Bakıda sənə axrana lazımdır qardaşım. Sən bu cür qardaşım var Bakıda, başa düşdün? O sənə 24 saat yandır, mən 25 saat sənə yandır. Bir dənə mənə zəng edər. Ruslan, Ruslan şeyə bağlı qışır ha sənə ya. Hə, düzdür bram bura. Belə də öyrə, işmə ilə də öyrə. Balaca iynə bobu dışarı partladır bura. Sağ ol, ay Nica. Sağ ol. Aha, məndə o ürək səndə ola bilməz. Başa düşdün? Məndə canavar ürək. Ruslan bu nə deyir, Ruslan? Çox. Ha? Nə? Hacı. Ruslan. Məni söhbətə... Abi, bir dəqiq. Gör, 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 bir dəqiq ödüyor. Səsəni düşün, qar. O mənada demir. Mən bilirdim, hep onu axır belə qaracaq, dostlar. O mənada demir. Dayı, səhəsə. Ha, yox, söhbət bağlandı. Ruslan qardaşımız alır, bir dəqiq, xayt edirəm. Ruslan, sağ ol, hoş gəlmişsin. Ruslan, çox sağ ol ki, gəlmişsən. Yo, mənim ürəyim sağlamdır. Mən ürəyimi yox atdıram tez. Sən sağ tərəfindən ehtiyatlı ol, qardaşım. Ürəyi bilmirəm, sağ tərəfindən ehtiyatlı ol. Bəlkə yerimizi dəyişik. Əslində belə çox yaxşıdır, Ruslan, xoşuma gəldi. Mən verişi tək aparmaqda xoşuma gəldi. Bir-iki dəfə də belə eləsən, bir bağcı mənə də danışmağa imkan olar. Ruslan, üstümdə dəmirdiyim yox, bunu görürüz. Əybi yox, bunu görürüz. Yılda götürməmişsən özündən. Bülka maşında da, hə, bir də mikrofonum baba budur. Amma ürək, əsas ürək deyil. Gəlin ki, ürəyiniz doğudur, ürək demişkən. Hər birinizin ürəyində də, fikrində də maraqlı sualı var. Var ki, bu sual, mən Hüseyin görsəydim, bu sualı verərdim ona. Hüseyin, mənim də bax, belə bir sualım var ürəyimdə ki, sən indiyə kimi ən çox bir dəfəyə nə qədər hesab ödəmişsən? Mənim 50 min manat olub. 50 min manat. Dostlar, rahat yiyin için. Hüseyin, ev alırız, uşaqlar. Dubai'da prosto bahadı. Mən qışda Dubai'da qalıram. Dönər bahadı Dubai'da. Yayda Moskvada. Hə, ona görə uşaqlarla oturanda biz qoymuruq ki, bizim dostlarımız şotu versin, özümüz bağlayırıq. Hüseyin bahalı oğlandır da bura. Bahalı oğlan. 50 min dolları. Mən çox maraqlı olur ki, nə yemişsiniz oradan 50 min dolları? Nə ədə o dəvə quşu ət olub? Bülbül dilindən qatlı etiyorsun. Yox, nə uşaqlar zakaz eləyirdi də, stol doluydu. Deməli dostlar, heç nədən çəkinməyin, 50 min dolara yaxın hesab ödəyə bilirik. Ona görə də ən bahalı nə qədər yemək varsa, sifariş eləyin, yeyin. Qırmızılarlı qaldınız oradayız. Adınız nədir? Söhbətə gəlib, davet. Sağ ol, adınız nədir? Kazım. Kazım, çox gözəl güllü, belə çiçəkli buyurlar. Kazım, bay bay istəmirsən. Kazım, bay bay istəmirsən. Hamı zarafat eləyir, bəli, bəli. İstəyirsən, istəmirsən. Xoş gördük Hüseyin bəy. Biz bildiyimiz qədərinə siz əslən Bülbülə qəsəbəsindənsiniz. Amma Sankt-Peterburqda doğulmusunuz. Siz düşünürsünüzmü, indi Bülbülə qəsəbəsində böyüsəydiniz? İndi hal-hazırda müğənni Türkan xanımla bərabər duetlər oxuyub partladırdınızmı? Pərviz Bülbülə. Pərviz Bülbüləni tanırsan yəqin ki. Tanımıram. Evdəkilər tanıyar da indi. Pərviz Bülbüləndir. Türkan xanımla duet oxuyub. Qardaş ora gətirdi. Türkan xanımı da tanımıram. Pərviz Bülbüləni tanımır Hüseyin dostlar. Amma eyni kənddəndirlər. Bax, ona baxmayaraq tanımır. Tanımıram. Mən kim bilmir, indi Sankt Peterburqda anadan doğulmuşam. 6 yaşıma qədər orada qalmışam. Sonra gəlmişik Bakıya. 1-ci sinif oxumuşam burada. Yenə də getmişəm Sankt Peterburqa. Ona görə Bakıda 6-7 ay olmuşam. 1-ci sinif oxumuşam. 87-ci məktəbdə. Müəllimlər mənə görürsə salam verirəm. 87 nömrəli məktəbə buradan salamlarımızı göndəririk. Sual yadımdan çıxdı. Sən Türkan xanımdan duet oxuyardın yoxsa yox? Niyə yox? Amma düzüm qoşmaq olar ha, mələ gəlir ha. Nə üçün arada şiir oxusun falan. Arada Nicat da bizdə arada oxuyur Hüseyin. Amma mən başa düşmədim Nicat nə dilində oxuyur. İnanırsan özüm də başa düşmədim belə kim nə demişəm orada. Amma çox qəşəng. Sağ ol qardaşım. Ata salamatsın. Şükür salamatsın. Yox, etdi. Hava azad xoşuma gəlir. Yox, bugünkü hava, yağmuru. Yox, yağışı sevmirəm. O deyil, mən. O deyil. Şəhərimizi bəyəndim. Bəs cavab qanun elədiniz. Sağ ol. Xeyr. Xoşa gəlmədi. Hə, belə deyirsiniz, axırda göyləri qaldıracaqsınız, biz uduzacağıq. Hə, hər belə deyirlər. Nə bilmirəm, başqa nə cavab istəyərdin? Məsəl üçün, mənim maraqlıdır. Nə cür cavab istəyərdin ondan? Azərbaycanlıdır, Bülbülə qəsəbəsindən. Amma Fərviz Bülbülənin tanımamağı və biraz... Ləzzət eləmədi sənə. Sənə ləzzət eləmədi. Ləzzət eləmədi, bəta mən.
Hediyemiz var bizim. Dostlar. Mene. Wow. Baş sponsorumuz Access Bank'tan. Suysa olarak. Bu. Access Bank'ın VIP klubu. Cemi 1000 karttan biri. Biri de senindir. Artık senindir, seni tebrik ediyorum. Sağ olun, çok atma olar. VIP Club'ın üzvüsün, bəli. Access Bank'ın istənilən filialına yaxınlaşırsınız və VIP kartı təqdim eləməklə siz olursunuz Access Bank'ın bir müştərisi. Teşekkür ederim Access Bank, çok sağ olun. Adım Rıza'dır. Rıza, hoş gelmişsin. Sağ olun, sizi de hoş gördük burada. Hüseyin Bey, biz bilirik ki siz uzun müddətdir ki Azərbaycanda yaşamırsınız. Ama burada el arasında işlənilən bəzi sözler var ki, yəqin ki onları da çoxdan da eşitmişsiniz. Məsələn, təzə evlənənlərə deyirlər ki, bir şey var. Mən de size bir sual vermek istəyirəm ki, ha vaxt tərpənirsiniz? Nə vaxt tərpənirsən, kardeşim? Hüseyin, nə vaxt tərpənir? Başa düşürsən, o tərpənmək. Yox, başa düşürəm, hə. Haçan evlənirsən də. Aha. Vaxtı gəlib, 29 yaşım var. Evdə də mama hər gün deyir, ay Hüseyin, haçan mən nələ görəcəm. Bu gün vaxt gəlib. Allah can sağlığı versin. Sağ olun. Axtarıram da, bırak. Nəyə gəlmişəm bu efirə? Hüseyin, bu efirə nəyə gəlir? Dostlar, mən sənə dedim ki, Hüseyin bizim verilişi, evlilik verilişi nəsəb savursan, mənə inanma. Hara seçiniz? Şok. Hüseyin bu efirə nəyə gəlir? Evlənməyə qız axtarır. Bəli. Hüseyin, necə bir qız axtarsan? Bəlkə hansısa bir kriteriya var, bir punktları, necəsə? Mən gerək onu görüm, başa düşüm ki, Bu odur. Bu odur. Yo, mənə marağı da hansısa konkret bir tələbim var ki, qız boyu tutalım nə qədərsə olmalıdır, çəkisi hansı yo, bir fərqi yoxdur. Qaraskopla məhz bu bürcdən olmalıdır, olur axı belə bir şeylərdə ki, biz uyğun gəlirik. Haçan məndən qız soruşur, sənin bürcün nədir, deyirəm, ekiz, qaçırlar. Mənə nə maraqlıdır, aziz. Sən indiyənə kimi nə əcəbsə Bakıda özünə ev almayıb. Dubayda idim, mənə mesaj gəldi ki, Sibrizdə evimiz açarları veririk. Bizim qardaşımız da Emin'le götürdü o evi Sibrizdə. Aa, təbii ki, xeyir olsun. İndi mən başda da evim var. Təbriklər. Evimiz. Əziz dostlar, əziz xanım var. Sibrizdə evi var, Dubayda evi var. Moskvada evi var. Və hər ölkədə səfər edirsən maşınları da var. Bəli. 3 dənə də atma. Nə lazımdır? Kimin ürəyi istəsə, xahiş edirəm bizim verilişin səhifəsinin direktinə müraciət eləsin. İnşallah yollayarlar. Orada evliliyi verilişinə çevrildi. Bu nədir? Belə bir cavab qanı elədinizsin. 100%. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Sual gəldi ağlıma, bir dənə Hüseyinə verir. Buyur. Bizdə bu söz çox məşhurdur. Mənə çox maraqlıdır. Rus dilində sən də arvad tərəfə yıxılan oğlanlardansan. O necə deyil? Rus dilində necə deyil? Sən də podkabluçnik. Aa, ola bilər. Podkabluçnik. Elə deyil. Ola bilər, hə. Arvadın sözü ilə oturab duran. Bax, kişi arvadın sözü ilə oturub durar. Mənə indi maraqlıdır. Bəli. Söz deyirəm. Sən niyə bunu soruşursan, he? Ben işlər əvvəl səndi mənim Hüseyindən soruşmuşsun, sualı. Yox da, deyirəm, sən niyə soruşsan da, mən soruşardım da. Hayır, soruşsun. Sən niyə soruşsan da? Soruşsun. Patkabluk ki, necə? Bir dənə xahiş eləm, bizim bu qolağımız gəlib Rusiyadan, onu alqışlayaq. Как дела, брат? Хош пришёл. Хош пришёл. Как тебя зовут? Олег. Hüseyin'in videografıdır, yo? Dost. Sizcə, qadın tərəfə yıxılmaq Rus dilində necədir? Öyle olmaz ya kardeşim. Bir şey de panimat. Ben yıkılacağım. Şimdi yok mu ne efe veren benim. Fahiş edin. Russa akazsa, kadın tarafı yıkılmak şey. Şurada panimat. O demek. Alkışla kardeşim. Hoş gelmiş. Salam, hoş gördük. Adınız nedir? İslam. Qarğışlayıram sən ürəyim. Bu saçlar budur. Niyə? Elə pisdir. Yox, yəni yox da. Sağ tərəfi ver də mənə, sən də çıxacaqsan. Olar, çıxışda bölüb verərəm. Bəs məndən qabaq sizə bir sual verildi ki, nə vaxt tərpənirsiniz? Amma bəzi məlumatlara görə, bəzi məlumatlara görə siz Rusiyada bir rus xanımla evlisiniz. Hətta nikahdan kənar bir övladınız da var. Vay! Ay, ay qardaşlar. Ay, sizə qurban olum.
əmi olmuşam, xəbərim yox. Mən də istəyərdim tanış olma uşaqla. Uşaq atasını görsün. Uşaq atasını görsün. Bəli, o uşaq bugün burada... Azarıfı təyirəm. Gelim gətirir. Niyə belə elədim? Belə balacadır, nə bilirsən? Bəlkə böyük uşağımız... Durdu, nə bilirsən, 10 yaşda uşaq gəlir, papa. Bu nə söhbətdir, Dordan Aysin? Elə söhbət yalandır, mənim uşağım yoxdur. Bəlkə də var, amma mən bilmirəm. O necə olur, ə? Aa, ola bilər də, bayaq görmüşsən, Tatyana Qagzela, azar. Açıq, mən Afrikada idim, biz gedmişdik, kömək eləyirdik. Belə kömək kimə lazım, deyəm mi? Orada bir dənə balaca uşaq var idi, mən onu istəyirdim götürüm özümə. Övladlığa. Övladlığa. Sonra oturdum, fikirləşdim ki, ay Hüseyin, sən onu necə baxacaqsan? Gəli, yoldaşın olsun. Özümə Angelina da Jolie oxşadırdı. Özümə. İstəyirdin elə bir şeydir. Bəli, belə şey olub, amma... Qarabala burda... Ya, ya, ya. Amma belə övladım yox. İstəyərdim, istəyərdim. Uşa vaxtı gəlib, evdəkilər də gözləyir. Mama deyir ki, nə olmaq istəyir? Mama deyir ki, hə, uşa vaxtı gəlib. Baba olmaq istəyir. Mənə bir dənə şey maraqlıdır, sən çox az adam bilirdək ki, sən Azərbaycan dilində bilirsən. Belə bir müsahibə vermişsən ki, mənim patpişiklərimin çoxu elə bilir ki, mən Azərbaycan dilini bilmirəm. Bütün Azərbaycanlı patpişiklərimə demək istəyirəm ki, mən Azərbaycan dilini çox yaxşı bilirəm. Amma deyəsən, patpişik sözünün mənasını tam bilməmsən də Azərbaycan dilində tərcüməsini tapa bilməmsən. Yəni, patpişik, Azərbaycan dilində. İzləyicidir də, takipçi biraz türk dilindədir. Məncə, Azik, bu verilişdən sonra çox adam şok olacaq. Sonra çox adam bilmir ki, Hüseyin Azərbaycan dilində danışır. Mənə indi... Belə yaxşı danışır. İndi nə kimi yazılar? Çox adam bilmir ki, sən Azərbaycan dilində danışa bilsəniz. Sən baxdığından sonra... Hacım, mən incim küsüm gedim sənə. Yox, yox, zarafat. Siz bu sabah gecəyik, mən ikimiz olacaq. Mənə niyə qaralım sənə bu? Mənə də çoxsu deyir ki, niyə İnstagramda sən Azərbaycan dilində danışmırsan? Deyirəm, mən necə danışım ki, 27 milyon adamın içində çoxsu rus dilində danışır da. Yaxşı, Dubai'da sənin izləyicilərin rus dilində başa düşür, yoxsa ingilis dilində danışırsan onlarla? Mən özüm hələ ingilis dilində tam danışmıram. Bəlkə də Nicat kimi mən danışa bilərəm. Mənim kimi heç kim danışa bilməz də. Bu məsəl üçün, what in the 69 to Instagram follower is a people 9. İngiliz dilin tərcüməsini də izah eləyərdim də bizə nə dedin? Mən burdan izləyəcəyimi salamlayıram, hər birinizi çox sevirəm. I love you were for love. Gəşə! What? Wait. Why? Stand up, birbirinizi başa düşürsünüz, heç bir... Heç orada heç kim bilmir, bizlə danışırıq. War, good, good. Dostlar, mənə çox maraqlıdır bu dəqiqə səmimiyyət faizi. Xahiş edirəm, bir dənə ölçək. Nə dərəcədə səmimiyyət şeyin? Aha. Mən hazır hazırımda qırmızı görsən. O başa düşmür ya Azərbaycan dilini. Zəhmət olmasa. Gözəl insan. Nicat. Gözəl insan. Axırda görəcəyik, ya axırda görəcəyik. Sizə nə olub? Darıxma da. Biz qabaqdayıq ha. Biz qabaqdayıq. Biz xoşlamır ha, brad. İlk dəfədir ki biz qabaqdayıq dostlar. Mən hamınızı çox istəyirəm. Hacı, bir dənə bu stola bax. Nə olub? Ay, Yusuf, sizin adamlardır. Nicat. Ya, ya. Al hazırda veriliş bitsəydi, hesabı sən ödəməli olacaqdın. Görürəm. Bəlkə indi başqa suallarda çıxarıq da. Verilişin bu məqamında bizim xüsusi sponsorlarımızdan biri olan Şərəf Konseptə öz təşəkkürümüzü bildirmək istəyirik. Bəli, alqışlayaq. Dədiyiniz və zövqünüzcə olan mebilləri məhz Şərəf Konseptə tapa biləcəksiniz. Yeni mənzilini yeni ev əşyaları ilə görmək istəyənlər, Şərəf Konsept məhz sizin üçündür. Gündən-günə yenilənən mebil sektorunda daim yeni trendlərlə ayaqlaşan Şərəf Konsept, arzuladığınız mebilləri rahatlıqla tapacağınız bir məkan. Keyfiyyətli və etibarı görünüşü ilə cazibədar olan məkanda seçim arasında qalacaqsınız. Həm klasik, həm modern, həm də futuristik tərzdə olan mebilləri həm xanımlar, həm də bəylərimiz bəyənir. Şərəf Konseptin şourumunda gəzərkən özünüzü incəsənət mərkəzində hissedəcəksiniz. Zərif, rahat, ergonomik mebilləri mənzilimizdə görmək istəyirsinizsə, Şərəf Konsepti üstünlüyü verə bilərsiniz. Peşəkar əməkdaşlarımız mağazanın daxilində istədiyiniz sualları cavablandıracaqlar. Bəy, sizə salamlayıram. Yenidən sizi görməyə çox şadam. Siz bir neçə il bundan əvvəl görüş keçirmişdiniz. Həmin günü bir dənə xanıma 14 vermişdi hədiyyə. 14 nə? iPhone. Telefon hədiyyə verilmişdi. Həmin xanım mənə. Wow. Bu günlərin maraqlıdır mənə ki, 15 hədiyə verə bilərsiniz. Qəşəm! 15! Xanım baba, nə hədiyə verə bilərsiniz? Siz ona görə gəlmişsiniz bugün bura.
Sual yok da, sual buydu. Aksel biz buraya gelende hediye getirmişik. Bir de Nicat'a benim hediyem var. Ooo, sağ ol, ay Nicat. Bir de hediyem, kurban. Yani. Ha? Özü bitirdin, hediye de dayan hele bilmişsin. Ben bilirim ki sen hara geçsin, hediye ne geçsin, onu bilirim. Nicat gözü olan barciniden çek, o sana bağışlamayacağım. Hanımın de üstüne düştü de söyle. Doğrudan hediye getirmişsin. Hediye getirmişik, burada... Buradadır hediye. Ha, bu... Kaşşak! 100% parfümdür. Aa, bu telefonu... Telefon? Ha, bu telefonu. Evet, sağ ol. Dur, şöyle. Cat, cam aldın bu telefonu. Ama ne olur, ben hanıma vereyim. Ruslan, verersen hanıma. Doğrudan telefondu, valla telefondu. Alkışlı ya. Gel göstereydin Cat. Zahmet olmuş ola. Telefondu, telefondu, valla. Yani... Sağ ol, Hüseyin, sağ ol. Bunu bir daha koyar, hadi ya, hadi ya. Bir de... Verin de karşı yerim Ruslan, zahmet olmasa. Eğer buradaysa artık vereydin. Valla telefonu. Niye verilmişten sonra? Tebrik edelim. Üstün. Cevap dur. Razısın. Ya sen Allah bilen yok. Bir de cevaptan kimin narazı kalır? Allah Allah. Allah korkma. Mübarekdir. Mübarekdir. Tanrım, böyle söhbət açıldısa Nicat, sənə də bir dənə hədiyəmiz var. Hüseyin, qulu olan, nəyələ məzələmə. Zəhmət olmasa Nicatın hədiyəsini gətirin. Doğrudan deyin. Nicat, qızıl yuka. Gəlin, əl çala. Nicat, mübarekdir. Bu yılka qızıldandır. Ha, ona göre sana hediye. Bilirim ki hem sözünden vilka gezdirirsen. Oy da. Bir tane diyen, bir tane diyen kurban ol. Bu doğrudan kızıldı. Kızıldı bra, temiz kızıldı. Ya ya dişleri sındırarsın. Korkma. Ne dedi? Ay çok olmaz. O kızıl kim o? Sen özüm... onu yavrursan yok yine. Azıcık kızıldı. Tebrik ederim. Hoşa geldin. Bunu beşer eridi. Korkma da. Bir de hediyeni geç eridi mi oğlum? Kurabı da. Kızıl. Mübarektir. Ben bir tane kızıl uzun vaçiska getirerdim. Allah öyle gelsen gelsin ben bir yandere kıymete bak. Biraz soruşmazlar öyle bir şey. Yok. Bir tane söndür dedi, hayır söylem seçmeyeyim. Söndürdünüz. Kıymetini değil mi? 20 bin dolar olar da indi. 20 bin dolar. Sağ olun. Ben geçtim. Verirsin apanmıram bundan sonra. Görüşerik. Nica. Nica gayet gayet. Yaraşır ha sana Nica. Şahlar doğrudan da kızıl bilka. Gel sana. Ben bir kere. Sağ ol kardeşim. Baştan ayağa kızıl diye. Bir tane sözüm bununla göre ikraza diyesin. Bunu bak makarona basmak. Belə de gezdirebilirsin. Suq aldım ben de. Geçen defa köhnə maşın var idi. Senden satmak istedim. Bilmirəm qalıb. Onu da belki elə benim maşım şeydi. Necə deyim sənə? Ay, ay, az bu oca olmaqda bura. Dayan da görsün söhbət edə 20 bin hədiyə veriblər, imkan ver də. Bu məndə elə bir starterdə bir bağlıca problem. Sən bəlkə mənə də elə o maşını necəsə. Bəlkə starter edək ki. Qızıl starter qoysa, starter bu qızıl elə. Həmişə Hüseyin telefona hədiyə verir. Və bizim hədiyəmiz gəlsin Hüseyinə. Gənə də mənə. Gəlsin, telefon. Vav! Sen elə bilirsən, biz telefonu hediye edebiliriz. Bəli, kardeşim. Bu ne kızıldı, ne gümüşdür. Super, super. Bu plasmazdı. Bu plasmazdı Hüseyin. Temiz plasmaz. Məndə heç vaxt belə telefon olmayıb. Çox sağ olun, mən... Olmuyor, kardeşim. Sağlıqla işler. Bırak, bu niye işlemiş? Bu telefonun çok büyük bir özelliği var, aziz dostum. Sen bununla istesen Dubai'ye, istesen Moskva'ya, istesen Bakı'ya yığabilirsin. Rahat diye bataryalarını da gezdirirsen, tutaranda değişirsen. Ay, sabra. Bəli, mübarekdi. En büyük özelliği de bu telefonun işlememeydi. O işlemi. Tebrik ederim dostlar, hayırlı olsun. Salam, hoş gördük. Dizindən, verişə qədə gəyib təzə köynəyə almışsan, hə? Hər zaman təzə kimidir bu? Qəşə! Təzə gittik, dağ! Qəşə günümüz olsun. Müsahibələrdən birinə demişsiniz ki, universitetə qıza görə girmişəm. İndi biz belə bilirik ki, qıza görə söhbətə girərlər, davaya girərlər. Yəni, universitetə girən adam eşitməmişdim. İndi mən bilmək istəyirəm ki, bu qədər əziyyət çəkdiniz. Amma heç o ixtisasla məşğul olmadı. Yəni, biri qıza görə dəyərdir. Qəşə! Universitetə görə qıza gələn oğlanlar! Hələ, universitet nədən? Qıza görə haralara girməyib. Mən 11-ci sinifdə bir dənə qızla oxuyurdum, bir sinifdə. Çox sevirdim o qızı. Eşitdim ki, o qız gedir Sankt-Peterburski Qasudarstvın Ekonomik Universitet. Ekonomik Universitetə. Mən vabşə istəyirdim. Eşitdim ki, o gedir o institutda, mən də getdim onu dalıcan. Oturmuşam, evdəkilər də oturub mama, papa, indi seçirik hansı fakültətə girməliyəm. Mən də bilmirəm, o qız hansı fakültətə gedir. Mən də seçdim də indi fakültət ki, o qızdan yanında olum. Elə çıxdı ki, bu institutun 6 dənə şəhərdə şey var, korpusu da. Filial. Filial. O qız düşdü birinci filiala, mən 5-ci filiala. O qızla mən də görüşmədim. İnanasız. Mən 5 il oxudum. O qızla görüşmədim. Hüseyin bəy, inanıram da.
İnanırsan da, elə dolub da. Qıza görə universitetə girir, amma mən qıza görəm sən haralara girmişəm. Nizat, efirdir, elə şeylərdən danışmayaq, mən də bilirəm. Stolbəyə girmişəm də, maşınında olmadı. Ha, elə bildim deyəcəksən ona görə. Sənin oğlan söhbət danışmır. Ha, mən elə bildim də demək istəyirəm. Çox sağ olun, təşəkkür edirəm. Sizə sağ olun. Bizim verilişin xüsusi sponsoru Bizon. Alqışlayaq Bizonun. Gözəl xanımlar gəlsin. Salam beləyəm. Axşamınız xeyir, salamlayıram hər kəsi. Qazlı gəlmişsən. Mənim sualım Hüseyin bəy, sizə deyil, aparıcılarımızadır. Nizat bəy, nə məcbur idi? Necə nə məcbur idi? Nə məcbur, başa düşmürəm. Nə məcbur? Yəni, mən sualım verdim, cavab gözləyirəm. Nə məcbur idi? Nə məcbur idi, nə? Nə demək istəyir? Yəni, təkdən Nizat bəyə deyil, Azər bəy, sizə də sualım var. Nə məcbur idi? Azər, cavab ver. Nə, Hüseyini çağırmaq nə məcbur idi? Yoxsa verilişi biz niyə aparırız? Mən sualımı verdim, siz başa düşürsünüz məncə, nə məcbur idi? Düşmürüm, hocam, bəşə mələk. Burada məsələn, bunu qeyd eləmişəm mən, yadımma öyrək. Kimsə nəsə başa düşürür? Nə məcbur idi? Bəşə giyinmə görə deyirsən. Dediyim kimi, siz yaxşı başa düşürsünüz mən nə deyirəm, nə məcbur idi? Düşmürüm, doğrudan mən başa düşmədim, sən nə demək istəyirsən? Yox, dava eləmirəm, otur. Yox, biz burada dava eləmirəm. Zat, bu həqiqətən də nə məcbur idi? Sən başa düşürsən axı nə deyirəm. Necə? Girib Google-a axtarır, nə məcbur idi? Lan Azərbaycansı mısın ki? Qardaş, bu sualdır. Nicat, bəlkə sən danışmısan ona. Danışmısan, o bayaq söhbət elədiysən, onu danışmısan. Allah haqqı yox. Mən niyə bilmirəm, Nicat? Nə məcbur idi? Nə məcbur idi? Nə idiysən, məni veriş aparır, ya bura gəlmişəm, giyin, saz. Bu bir zarafat idi, Nicat bəy. Keçək əsas sualıma. Hüseyin bəy, mən sizə sualım var ki, nə vaxt başlar? Nə deyir? Nə? Eşitmədim, valla. Nə vaxt başlayırsınız? Nəyə başlamalıyıq? Qaqa, sən özündəsən, belə salamaqsızlıq bu. Həqiqətən də mənim maraqlı bu yəni. Hüseyin bəy, siz nə vaxt başlayırsınız? Allah, deyər bu dəqiqə. Başlayıram nəyi? Bu çıxmaz, ha? Sən nəyi besləyirsən? Nə məcbur deyin, Zat bəyəm? Bir udara toqdəndişim. Seyikə başlayaq. Hə, nəyə başlayaq, Murad? Nicat, sən də bir dənə sual ver ona, zarafatsız da, yəni belə olmur, eh? Mən sualıma cavab almadım. Nə Nicat bəy sizdən, nə Azər bəy sizdən, nə də Hüseyin bəy sizdən. Yox, deyəm, mən sənə sualım. Başlayaq bəlkə. Mən sualım var mənim qardaşım. Sən... O nədir ki? Su. Bu cavab versin. Ay, sağ ol. Bax, o nədir ki? Su. Ay, yaxşı. Mən də zarafat edirdim. Sənin bir dənə sualım var. Nə vaxtana kimi? Bir də, cavab ver. Anlamadım, mən nə vaxtana? Neçə kilo, neçə kilo? Nə? Yaxşı, bir dənə bu sual. Hara can aparırsan? Hara kim aparırsan? Hara can aparırsan? Nəyi, anlamıram, heç sən. Yolda düşürdürsən. Biz səni çox yaxşı anladık. Biz səni belə bomba anladık bayaq. Nə məcbur idi? Həqiqətən nə məcbur idi? Yəni, suala cavab ala bilmədim. Ona görə də hesabımı ödəyərsin. Yaxşı, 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 Bir dəqiqə özür istəyirəm, Azik. Buyur. Tapıb. Qardaşımızın sualı var. Aa, sual? Hüseynə? Aa, Hüseynə sualı var. Hüseynin dostu. Oyla bir yerdə işləyən qardaşımız Aleqin. Aleq, gücdəmə ya, Aleq. Gücdəmə, Aleq. İnanırsan, bir sənə sual verəcək, nə vaxt durur? Aleq. Aleq almışlayaq, Aleq! Ya. Все думают, что вы не знаете азербайджанский, хотя вы сам азербайджанец, но при этом, как бы, вы наш герой, ну, наш. Наш. Что можете сказать по этому поводу, почему вообще не разговариваете в сторис, например, на азербайджанском? Да, Агустия, да! Надир, ты что? Надир, я тоже целую тебя, Олег, целую. Ты мой родной. Все, спасибо, Олег. Azərbaycan dilini başa düşsəydin, bilərdin ki, bu suala hoca cavab vermişik. Canım, Aleq, sən o qardaşla nəsə belə yaxınlığın yoxdur bayaq bu sual verək.
Ne məcburdur sən? Alek, ne məcburdur? Problem yoktu. Köşk! Alek! Oxşar olan restoranlar artık size hoş aura bəxş etmirsə, yenilikleriyle göz oxşayan Montana restoranına mütləq baş çekin. Unikal dizayn ve pozitif atmosferiyle seçilen Montana restoranı size sevdiklerinizle güzel istirahat vəd edir. Müxtəlif dünya mətbəxlərinin təamlarından dadaraq canlı musiqidən zövq alın. Da oversize'da. Hoş salam. Gelmişsiniz. Ben de oversize'liyim. Bəli, bəli. Adınız nədir? Salamlayıram Aytac. Aytac xanım, hoş gəlmisiniz. Size böyle bir sualım olacaqdı. Siz uzun müddət Rusiyada yaşasanız da Azərbaycan mahnılarını yəqin ki bilirsiniz, ifaçıları tanıyırsınız. Əlbəttə. Bəs ən çox sevdiyiniz Azərbaycanlı ifaçı kimdir? Sən deməyə də day. Mən başlamısam. Bəlkəm ən xoşladığım 2 dənə ağ çəkə bilərsən. Ən çox Hüseyn Dərya. Oo. On bir daha mahnısı var, keyif elə. Ne kadar da varsan. Ne kadar da varsan, keyif elə. O kadar kulak asmışam o mahnını. Allah rahmet eylesin. Allah rahmet eylesin. İyi, Röya. Röya! Röya. Bu öte göre değil mi? O, Dolga Nicat'la mahnısı olandan sonra başladım kulak asma. Köşe! Bəlkə kimlə soxuyub tanıdasan həmin insanı. Başqa kimləri tanıyırsan? Yaxşı. Sonra tanıyıram Üzeyir. Üzeyir. Üzeyir dostumuz. Adalet Şükürov. Adalet Şükürov. Qardaşımız. Üzeyir Mehtizadə. Emin Üzeyir Semirnidir da. Emin ağalarım. Eminin çox yaşayan manısı ən belə zor partlamaq belə manısı. Davaz bizim Baku. Baku. Rusiyada bütün karaoke'lərdə, hər yerdə o manı prosto partladı. Biz özümüz Dubai'da zakaz edirik o manını. Tek bu manı yox, ama bu manı mən lap çox istəyirəm. Bir de mən səhv eləmişəm, Rüfət Axundov da səni çox istəyirəm. Tanımıram, kimdir ona göre. Ha, so, aydındır. Heç bir sən deyim, məsləhətli adam deyil. Ya o ştangistdir, müğənnidir, öz arafat edirsən. O Rusdan daha yaxşı. Nicatın xalası oğludur, doğrudan, doğmaca. Doğrudan. Mahallanın qulasıdır. Həm də müğənnidir, ama en büyük özelliği Nicatın xalası oğlu olmağıdır. Buradan, buradan salamlayırıq Rüfəti, Rüfət yardaşımız, çok sağ ol. Sizi bir blogger olarak çok beğenerek izleyirəm. Lakin həmişe bir sual mənim çok maraq dairəmdə olub ki, siz Bakıya gələndə çok büyük izdiham yaşanır. Sizce bu yaşanan izdiham sizə görədir, yoxsa verdiyiniz o bahalı hədiyələrə görə? Qəşəm! Axırıncı dəfə biz Tacikistanda fanatlar yığdıq. Orada 35 min adam var idi. Hediye bir elə şeydi ki, istəyirəm ki, hediye verəm də. Heç kim məndən soruşmayıb ki, sən mənə nəsə ver. Hamısı gəlib şəkil çəkmək istəyib, nəsə mənə hediye eləmək istəyib. İnanasız, mən fan streçalardan hediye özüm çox aparam, verəm. Yəni sizə görə də, hediyelərə görə deyil. Yox, hediye görə. Ben de hediye versem gelirler mi? Zaman yok. Ben inanmıram İncad, sen hediye ver. Telefon hediye versem, yığaram o milleti. Sen özüne bir tane telefon al, hele ki. Hele ki. Hə, ben hele gel ondan sonra bir bal alacağım. Yaxşı kardeşim, necəsən? Sen bayağıdan mənə qaralıysan. Yok, ben senin yaxşı oğluma deyirəm. Seni görüb mənə qaralıysan, ayıb yok, yaxşı. Yok, yok, yok. Sen köhnə telefonda qalmışsan, ona göre deyirəm. Özüne bir yaxşı telefon al, cəmat inansın ki, onları da hediye verə bilərsən. Ayıb yok, sonra söhbət edelim. Mənə bir tane şey maraqlıdır. Sen kimin nömrəsini axtarsan? Yok, bir elan axtarım sözün düzü. Bizdə belə bir marağı şeyler var da ki, tanınmış insana hansısa bir mövzuda güzəşt edirlər deyək də. Mənim maraqlıdır ki, sən, tamam, zəng eləsən hansısa bir eyvan saytından maşınla bağlı. Maşın eləyir. Ki, sən maşın almaq istəyirsən. Mənim maraqlıdır sənə onun qiymətində güzəşt edirlər, endirim eləyərlər yoxsa yox. Gəl yoxlayaq. Mən, məsəl üçün, Prius almaq istəyirəm. Priusların da eyvanına baxıram, bizim bir məşhur sayt var orada. Buradan da bir 2-3 eyvan tapmışam. Ürəyimiz istəyən bir eyvana zəng eləyirsən, danışasın, oyuna görə sənə endirim eləyəcək yoxsa. Gəlin, prom eləyək. Onlar elə bir şey. Prius oldu, yoxsa başım? Sən Prius eləyək. Ne danışma? Dostlar, sakit, xayiş edirəm. Elgin burada. Alo. Alo, salam aleyküm. Aleyküm salam. Adınız nə oldu? Kim lazım üstüne? O maşın satır size, bir dənə Prius.
Ha, bəli, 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 satıram qardaş. Almaq istəyirdi, ona görə zəng eləyirəm. Ha, vəziyyət biraz çətindir. Aha. Ha, o Prius'un qiymətini biraz salsaydıq. Mənim adım Hüseyindir, o Həsanov, Hüseyin Həsanov. Ha, burada blogger var. Ev. Ha, yox, məzələn, sən məndən. Ya, mən də kim atayım? Deyim, mən də kim atayım? Blogger, ben Qasanov, mən Zəfərov Prius almaq istəyir. Burad, hər yer prosto təzə biznes açıram indi. İstəyirəm, Bakıda Priusları alım, bir dənə gəşim, bıraxım onu. Allah şifavan diləsin, yaxşı edirsən, qədər, yaxşı edirsən. İnanmırsan, burad? Yaxşı, videodan çıxsın, görsün ki, mənlə burad ildirim eləyərsən biraz. Gəl videoya çıxaq. Gəl, yığıram videoyla burad. Sağ ol, indi bir dənə yığ görür belə. Ya, bunun adını yazan Prius. Eləməsə biabırsın olur. Yox, o... İndiyə mən tanımıram, səni tanımaq da istəmirəm. Hə, sənsən Hüseyin. Sənsən, sən. Yox. Saxmıram. Zəng gedirəm, bizə zıvan ol. Qaqa, salam. Aleyküm salam, səni verilə şükür. Bravo. Görürsən də mənəm də indi. Bəlkə həm danışarıq. Nəsə, ildirim zad eləyərsən. İldirim nə deyə qardaşım, sənə qurbandır maşın, həmçin. Qəşəm! Sağ ol, brad, sağ ol. Çox sağ ol, biz efirdəyik. Tanımazsan bunu. Babı? Salam əleyküm. Bu qardaşı tanıyarsın. Al, ver, var, gedir maşın. Sizə yoxdur, sizə həmzə xədiyədir, sizə həmzə xədiyədir. Qəşəm! Sağ ol, qardaş, çox sağ ol. Adınız nədir, xayiş edirəm, özünüzü təqdim eləyin. Adım Elvar. Çox sağ ol, dedin ki, bizə hədiyədirsə. Biz də sənə istəyirik bir dənə hədiyə eləyək efirdən sonra. Sənə zəng eləyərik, yaxşı? Baba, hədiyə verdi sana. Mən sizi görməyəm elə hədiyədir mənim sənə. Qardaşım. Biz şey... zavı da göstər, xayiş edirəm. Elvar bəyə zavı da göstərək. Baba, biz belişdəyik. Baba, belişdəyik. Gəl, Nəlsa. Al. Sən Hüseynə o jesti elədin, o da sənə jest eləmək istəyir. Amma mənə hədiyə elədi. Sən göstərin hədiyəmi. Təşəkkür edirəm. Görürsən bunu? Hələ bir ona verəm, deyə təşəkkür edirəm. Bu mənim hədiyəmdir. Çox sağ olun. Biz sizdən verilişdən sonra əlaqə saxlayacaq. Prius'u satmayın. Sağ ol. Sağ ol, çox sağ ol. Access Bank'dan olan VIP Club ilə sözün əsl mənasında VIP xidmətdən zövq alacaqsınız. 7-24 banka getmədən bütün bank prosedurlarını həyata keçirdə bilərsiniz. Bütün funksiyalar bir toxunuş qədər yaxındır sizə. İşlərinizi vaxt itirmədən idarə edin. VIP üstünlüklər üçün Access Bank'ın VIP Club'ı sizə özəl bankçı olur. Gözəl xanım, gəl sual verməyəm. Yəqin ki, corabla bağlı olmayacaq. Xoş gəlmişsiniz. Adınız nədir? Adım Fərdədir. Fərdə xanım, xoş gəlmişsiniz. Sapaşqı bir zırıq idi, onu demiyəcəksiniz. Sualım belə idi. Hüseyin bəy, siz bloggersiz. 27 milyondan çox izləyiciniz var. 27 milyon var. İndiki dövrdə bildiyiniz kimi populyarlıq Instagram izləyicilərindən ötürü. Sizin fikrinizcə Dostoyevski, Tolstoy, Pushkin, Çexov indiki dövrdə yaşasaydı Instagram izləyiciləri nə qədər olardı? Oydu. Instagramı bilmirəm, amma onların Twitter olsaydı çox izləyicisi olardı. Ha, yazardılar. Twitterdə 100% çox olardı. Instagramda biraz şəkil, video paylaşmaq lazımdır. Hə, ona görə inanmıram ki, onların orada. Özdə mən istədiyim Dostoyevski ilə çəkib bir-birini qırardılar. Yox, sən panel vurmuşsan, səndəki. Bax, bir dənə təsəvvür edirəm. Pushkinin TikTok açır, Pushkin TikToku var. İkişkinin cəmaat tıxmıyor. Pushkinə bax. Ölərəm. Bu nədir, mənim üstümə xal vurursan, şiir göndərirsən. Qururlar bir-birlərini. Özdə olur ki, yaxşıdır. Oradan Pushkin ola bilərdi inciyərdə ki, mənim ad günüm idi. Çəkib heç paylaşmadım. Təbrik eləmədi. Olub səndən elə bir şeyə görə incisinlər. Hüseyn, mənim ad günümdə, amma sən məni təbrik eləmədin, məsəl üçün Instagramda paylaşmadın. Hansısa bir yaxın dostun, nə bilim. Çox belə məşhur adamlar həmişə yazırlar ki, mənim təzə mahnım çıxıb, paylaş. Amma sən onları nəsə istəyəndə həmişə paylaşmırlar da. Axtaran deyə bilərsən kimsə? Hə, bir-bir deyim də, nə çəkdir? Sizi qanı eləyir, sağ ol. Təəssüf ki, məni qanı etmədi. Mən Instagram soruşmuşdum. Hə, yaxşı, Instagram. Hə, yaxşı, Instagramda Fəridə xanım pis olmaz. Adınız necə gedir? 27 milyon yox, 4-5 milyonlarını yığardılar da. 4-5 milyon. O da pis deyil, hə? Pushkindən yuxarı görür insan özünü. Yəni, 27 milyon yox. 4-5 milyon yığardılar, yəni.
Çox sağ ol sən, əla, xoşuma gəldi. 4-5 milyon da belə dedi. Yəni 4-5 milyon yığarlar. Sənə like nə qədər gəlir Instagramda orta hesabla? 27 milyona nə qədər var? Yəni yüklədin hər hansısa bir şəkil şəkildən asılıdır. Hər şəkil, hər post çox yığmalı deyil. Elə post var ki, nə bilim 300 min yığır, elə post var ki 2 milyon yığır. Ən böyük məndə like 2 milyon 500 mindir. Yaxşı. Mən bilirsən nəyi təsəvvür eləyə bilmirəm. Məsəl üçün, mən hər hansı bir şəkili və yaxud videonu yükləmişəm və baxmaq istəyirəm ki, kim məni like elədi də indi. Yaxın bir dəqiqə ərzində sən onu tuta bilirsən ki... Bilirsiniz necədir? Otururam dostumla, indi o stories paylaşır. Oturub baxır nə qədər adam ona baxdı. Aha. Qız axtarır orada indi. Məndə alınmır, bir dənə stories paylaşırsan, 3-4 milyon adam baxır. Mən də istəmişəm, sonra deyirlər, niyə subaysan? Akşə, oturub storieslə baxıram, kim baxır? Seçim qarşısında qalsın. Tuta bilmirəm. Necə seçsin, bu? Necə seçsin? Onu. Ona görə də subaydı. Direktə yazın, direktə. Xahiş eləsək, məsəl üçün, mən evimi satmaq istəyirəm. Xahiş eləsək, eyvan yerinə saytlar var da, məsəl üçün, adlarını çəkmirəm. O sayt əvəzində mən seninlə xahiş eləsəm. Görəsə, eyvanı ora qoysa, doğru, ev satı var yoxsa yox? Məncə. Bizə Nicatla faiz düşürür, düşmür. Sizə xunanı verərəm də, yəni. Xaladelnik sənin mikrofonu da mənə. Hə, xanım, salamatçılıqdır belə, yaxşısınız. Xanım peşman oldu deyə sual verməyini. Sizəllə yenə qanı eləmir beləsiz. Düdü də, düdü 4 milyon zad olar. Yəni də. Gedər, qanı verir. Bax, sizdə orada belə bir işarə var. Verilişin axırına yaxın, bu qırmızı tərəfi göstərsin. Yəni, şotu mən verəcəm bugün. Təşəkkür edirəm. Sağ olun, xanım. Dostlar, bizim verilişin bir dənə də xüsusi sponsoru var. Bəli, Green Home Construction. Təmir tikinti sektorunda öz etibarı ilə və operativliyi ilə seçilən Green Home şirkəti xəyallarınızı reallaşdırmağa davam edir. Təmir tikinti işləri tam açarlı şəkildə 1 kvadrat metr sahə üçün 650 manatdan başlayan qiymətlərlə icra olunur. Yaşıllıq mühitini Green Home şirkəti ilə reallaşdırın. Çox sağ olsunlar Green Home, təşəkkür edirik. Alqışlayaq Green Home-u. Çox sağ ol. Çox sağ ol ki, gəldin. Çox sağ ol ki, bizim verilişdə iştirak elədin. Hamımızı şad elədin. Səni görməyimizə çox şad idik. Bəli. Bilirik ki, hər verilişə gedmirsən və Bakıda ümumiyyətlə az olursan. Amma buna baxmayaraq, verilişimizin elə bir hissəsidir ki, bizdən asılı olmayan bir məqamdır. Bu dəqiqə səmimiyyət faizini yoxlayacaq. Sən nə dərəcədə səmimi idin? Sən gəl. Yox, yox. Ara gedirsən, otur. Əsas məqamdır. Öyləsin də. Danışmaq, zəng gəl. Ay qardaş. Hacı, sən davam elə, gəl. Verilişimizin sonudur. Bəli, sonudur. Və səmimiyyət faizini ölçək, xahiş edirik. Hə, yaxşı, zəng eləyərəm. Ay, gəl. Hə, nə olmuş? Şota görə qaçır. Biz şota görə qaçan olanlardan deyirik. Səmimiyyət faizinə baxaq, zəhmət olmasa. Qaldırın, dostlar, hamı. Yaxşı, qırmızı dostlar. Gözəl insansınız, gözəl insansınız. Yeyib içimlərə toxdu var. Bax, bu dəqiqə. Heç bir sual da verməyib deyim sənə ki, nədən sən narazıdır? Aramız şey olmadı. Sual da olmuyor. Mən narazı adamdır, başa düşdüm, belədir. Problem yoxdur. Çox təəssüf. Hesabı biz verir, sən qazandın. Xoş gəldin. Sağ ol ki, gəldin. Və onu da qeyd edək ki, Hüseyn Azərbaycanda ilk veriş idi ki, zarafat bir an şoyusuna Hüseyin məhz razılaşdı, bu verişə gəldi. Çox səmimi oldu, çox yaxşı oldu verişimiz. Var olasın, qardaşım. Sağ olun, çox sağ olun. Çox sağ ol ki, gəldin. Səni görməyimizə həmişə şadlıq. Amma Hüseyin, hesabı biz verəcəyik, əybi yox. Rica, sən öz yediklərimi hesabı var. Mən öz yediklərimi hesabıyım və biz post terminalımız gəlsin, zəhmət olmasa. Bəli, post terminal gəlsin, hesabı ödəyək. Mən gedim də, tək. Narazı insandan. Ged, qardaşım, da sənin burada nə işin var, hesabı biz verin. Sağ olun, sağ olun. Sağ olun, qardaşım, sağ olun. Ama, Aziz. Çox sağ olun. Sağ olun. Mən... Bugün elə bildim ki... Bugün hesabı biz verimizdir, doğrudan. Bayaqdan o hiss edirdim. Verilişin sonunda gördüm ki, biz artıq ucuzuruq. Aybi yox. Yox, Aybi yox. Çıxan məndən çıxır, nə olsun? Nə bilim, ancaq. Qurbandır, aybi yox. Nə fikirləşirsən, sən? Nə bilim, fikirləşirəm ki, necə olacaq bu işlərin axırı? Hər dəfə çağırırıq qonağı, cəmaat yiyib içir, hamı... Hələ narazı olanlar da var. Biz də ödəyirik. Biz onu bilə-bilə demirik ki, səmimiyyət faizi qalxır, neyini yiyik? Sen səmimi idi, şala. Aksa da, ona görə 30 dostlar.
Nə bilim, tamaşaçılar mı bu qərarı verdi? Biz neyliyik? Sağ olaşaq. Çox sağ olun ki gəldiniz, çox sağ olun ki suallarınızı verdiniz. Amma yenə də uduzan tərəf biz olduq. Ona görə də çox sağ olun, ay Nicat. Sənə də çox sağ ol ki, mənimlə bu verişi yaparsan, bir dəfə də əlvi cibri atmamısan. Gələn həftə 20:00-da Zarafat bir yana yenidən görüşünüzə gələcəyik. Sağ olun, salamat qalın. Belli razı, belli razı, bez zaşidli şıpı. Что с ними сделал Дерки Морозы? Лед витрин голубых Люди украсят вами свой праздник Лишь на несколько дней И оставляют вас умирать На белом холодном огне okay. Белые розы, белые розы Беззащитные шипы Что с ними сделал снег и морозы, лед витрин голубых. Люди украсят память, твой праздник лишь на несколько дней.